əziz dostlar, hər birinizi xoş gördük. Bugündən biz ardıcı olaraq ekonometrika dərslərinə başlayırıq. Ekonometrika elmi haqqında azdan çoxdan məlumatı olanlar bu elmin riyaziyyat və iqtisadiyyat arasında riyaziyyatdan iqtisadiyyata keçid bir elmi olaraq və ya riyaziyyatla zənginləşdirilmiş iqtisadiyyat elmi olaraq düşünürlər. Belə düşünənlər yanılmırlar, çünki daha çox ekonometrikanın içində, ekonometrikanın əsasını təşkil edən tətbiqi riyaziyyat funksiyalarıdır. Burada daha çox xətti regressiya, qeyri-xətti regressiya, logistik regressiya və s. burada keçidlər təşkil edir. Əsas burada məsələ nədən ibarətdir? Bütün iqtisadi məsələlərdə, bütün iqtisadi davranışlarda nə olur? Bir məsələnin optimallaşdırılması məsələsidirsə və ya bir belə deyək də istehsal funksiyası və başqa bir məsələlərdirsə, burada əsas məsələ nədir? Qərar verən tərəfin, qərar verən şəxsin və ya qərar verən şirkətin, fərq etməz bu toplum olar, şəxs olar, şirkət ola bilər və ya ümumiyyətlə sənədlər şurası ola bilər. Bunlar qərar verən şəxsin onun üçün prioritet təşkil edən əsas məsələ. Yəni buna belə deyirlər, məqsəd funksiyası burada rol oynayır və onun konstrentləri olur. Konstrentlər nədən ibarətdir? Konstrentlər yəni məhdudiyyətləri olur. Məsələn deyək ki, əgər biz bir şirkət haqqında danışırıqsa və bu şirkətin istehsalının optimallaşdırılmasını biz nəzərə tutursa, bu şirkətin əsas funksiyası nədir? Bu şirkətin əsas funksiyası istehsalatı artırmaq, yəni istehsalatı maksimallaşdırmaqdır. Amma istehsalatı maksimallaşdırmaq bunun əsas funksiyasıdır, bunun məqsəd funksiyasıdır. Lakin əgər o istəyirsə ki, öz istehsalını deməli maksimallaşdırsın, buna onun mane olan bəzi məhdudiyyətlər var. Məhdudiyyətlər nədən ibarətdir? Məhdud resurslar, məhdud imkanlar, məhdud dəzgahlar, məhdud kapital, məhdud əmək resursları və s. Bu məhdud əmək resurslarının içərisində qərar qəbul edən tərəfin əsas məqsədi nədən ibarətdir? Qərar qəbul edən tərəf əlində olan resurslar, məhdud resurslardan ən maksimal həll usulu tapsın. Deyək ki, əgər sizin əlinizdə siz bir mebel səxi istehsalçısınız, mebel istehsal edirsinizsə, bir sahibkarsınızsa, sizin məhdud sayda taxtanız, məhdud sayda ustanız, məhdud sayda dəzgahınız var. Bu məhdud sayda istifadə olunan materiallardan dəzgah elə istifadə edəsiniz ki, ən sonuncu qalan material yeni bir ən sonuncu qalan yəni material yeni bir məhsulun istehsal edilməsinə imkan verməsin. Bu da ən az resursun qalmasına səbəb olsun. Bu bir misaldır mən bunu dedim, amma ekonometrika yalnızca istehsalata tətbiq olunmur və bu elm bir çox sahələrə tətbiq olunur. Hətta hal-hazırda yəni 2012-ci ildə keçirilmiş Nobel mükafatı laureatları olan Gerli olmalıdır. Onun irəli sürdüyü ekonometrik məsələ ailə qurulmasının, yəni sustainability daha doğrusu burada onu nəzərə tutduğu dayanıqlı ailə modelinə tətbiqi, onun verdiyi modelin dayanıqlı ailə modelinin tətbiqi hətta yəni ekonometrik məsələ olaraq yəni Nobel mükafatı almışdı. Ekonometrikanın özü yəni hansı elmlərin deməli qovuşağında yerləşmişdi biz onu dedik. Burada əsas diqqətinizi vermək istədiyim məsələlərdən biri odur ki, burada əsas ekonometrikanın əsas deməli öyrəndiyi daha çox regressiya tənliyi və başqa yəni bu kimi bu tipdə tənliklərdir. Xətti tənliklər sistemindən söhbət gedir. Düzdür, yəni ekonometrikada başqa tənliklər sistemi də var. Loqaritmik tənliklər sistemi var, qeyri-xətti tənliklər sistemi var, eksponensial var və s. var, loglar var və s. var, üstlülər var. Onlar da ən sonunda xətti tənliyə gətirilib həll olunur. Yəni xətti proqramlaşdırma modelinin iqtisadiyyata tətbiqi kimi başa düşmək olar. Bugünkü dərsimiz ilk dərsimiz olaraq mən biraz ekonometriyə giriş verdim, amma ilk dərsimiz nədən ibarətdir? İlk dərsimiz ekonometrikada, ekonometrikanın özünü bir fən kimi öyrənmək üçün bizə lazım olan o belə elmi mənada league base deyilir ona. League base-lər nədir? Yəni çox lazım olan ehtimal nəzəriyyəsi və statistikadan lazım olan biliklərdir və bugün biz həmin o bilikləri öyrənəcəyik.
Beləliklə, əziz dostlar, bizim öyrənmək istədiyimiz, yəni ekonometrika fənnini öyrənəcəyimiz kitab Introduction to Econometry Christopher Daugherty-nin kitabıdır. Nə üçün bu kitab? Simply belə deyək, mənim öz seçimim oldu bu kitabdan öyrənmək, bu kitabdan öyrətmək istədim. Həmçində bunun slaytları var, bu slaytların üzərindən biz öyrənəcəyik. Christopher Daugherty və başqa müəlliflər, məsələn, deyək ki, Damodar Gujarati, sonra Green, Griffith'in və başqalarının kitabları var, hansı ki, onlar da məşhur kitablardır və bir-birindən də, yəni, yaxşı kitablardır. Yəni, heç birini ayrım seçkini etmirəm. Çünki bir ekonometrika entuziastı olaraq, bir ekonometrika həvəskarı olaraq, yəni, hər bir kitabı dəyər verirəm və çox da hörmət elədiyim müəlliflərdir, çox da yəni, öz üzərinə çalışan və öz kitablarını inkişaf etdirən müəlliflərdir. Bu kitab Christopher Daugherty həm universitetdə keçdiyim kitabdır, həm də bunu oxuduğum kitabdır. Çox yaxşı və geniş şəkildə izah olunub, misallar və məsələlər izah olunub. Biz burada bu, deməli, bu kitabdan bizim ekstraktımız nə olacaq? Qısa olaraq mən sizə mövzuları izah edəcəm, amma siz ətraflı olaraq öyrənmək istəsəniz, bu kitabı əldə edə bilərsiniz, halbuki internetdən indirə bilərsiniz və oxuya bilərsiniz. Fifth Edition 5-ci edition-dır. Deməli, biz başladığımız, yəni ilk əvvəl öyrənmək istədiyimiz, dediyim kimi, probability primer and statistic, yəni ehtimal nəzəriyyəsi və riyazi statistikadan ekonometrikə lazım olan bilikləri biz öyrənəcəyik. İlk əvvəl öyrənmək istədiyimiz probability distribution example, yəni probability distribution nədir? Ehtimalın paylanması funksiyasından söhbət gedir və ehtimalın paylanması necə yaranır? Həyatda bizim hər hansı bir məsələdən və fenomenlərdən və baş verəcək hadisələrdən gözləntilərimiz olur. Biz ondan bağlı ehtimal edirik. Məsələn, deyək ki, indi yaydır, yay fəslində sabah olan temperatur, belə deyək də, bizim sabahki temperaturumuz, gözləntimiz 20 dərəcə ilə 40 dərəcə arasında bir temperaturdur. Bu bizim gözləntimizdir, bu bizim ehtimalımızdır. Amma sabah reallıq nə olacaq? Reallıq bu iki rəqəmin arasındakı bir rəqəm olacaqmı? Yoxsa bu rəqəmləri x-i deyəcək, yəni çıxacaq, yəni 45 mi olacaq, yoxsa 15 mi olacaq, soyuq oldu, bəlkə qar yağdı sabah, bilinmir. Yəni, daha çox yəni bizim gözləntimiz, ehtimalımız sabah 20 dərəcə, 40 dərəcə arasında bir temperaturun olduğunu bizə xəbər verir. Eyni də başqa məsələlərdə belədir. Bu, bugünkü bizim, yəni, ehtimal nəzəriyyəsində biz ekstrakt edəcəyimiz, çıxartdığımız bir fən olaraq, mövzu olaraq ehtimalın paylanması funksiyasını deməli, biz verəcəyik. 6-5 zəri bizdə daha çox məşhur olan 6-5 zəri var, hansı ki zər deyirlər də 6 tərəfi olan bir kub halında olan zərdir. Bu 6 tərəfin, yəni biz tez-tez görürük, məşhur bir zərdir. Biz burada 2 zərdən söhbət gedir. Yəni misal olaraq burada verilib qırmızı və yaşıl zərdən söhbət gedir, red and green. Hər birinin də tərəfləri var bunun. 1, 2, 3, 4, 5, 6. Hər ikisinin tərəfləri var. Və bu zərin atılmasından qabaq bizim ehtimalımız nədir bununla bağlı? Qırmızı və yaşıl zər. Əgər biz qırmızı və yaşıl zəri birlikdə atırıqsa, biz orada bizim gözləntimiz nə olacaq? 2 və 12 arasında bir rəqəm olacaq. Ən minimal olaraq 2, çünki hər qırmızı həm də yaşıl zərin üstündə bir, yəni işarəsi, bir xana var, bir daha doğrusu nöqtə var, ən azı, ən çoxu isə 6 var. Deməli, hər ikisinin bir düşsə, bizə nə düşəcək? Yəni 2 sayı bizim ehtimalımız, ən minimal ehtimalımızdır. Ən maksimal ehtimalımız isə 6 qoşadır, 6-6 və bu da 12-dir. Və biz burada zərin 1-dən 6-ya qədər olan rəqəmləri həm qırmızıda, həm də yaşılda düşmə ehtimalı, bunların birlikdə düşmə ehtimalından alınan rəqəmlər var. 2 var, 3 var, 4 var, 5 var, 12-yə qədər var. Və hər birinin düşməsinin, yəni frequency deyirlər ona deyirlər tezliyi var. Məsələn, deyək ki, 1 və 1-in, yəni 2-nin düşmə ehtimalı frequency-si nədir? Yəni bizim ümumi ehtimallarımızın müəyyən bir hissəsidir. Məsələn, əgər biz zərdən misal gətirmirsək, bir əgər misal gətiririksə
deməli puldan misal gətirirsə, məsələn deyək ki, çox vaxt istifadə olunur, kinolarda da görmüşsünüz, çox vaxt Aryol və Reşka deyirlər. O birində insan başının şəkli, o tərəfində isə qartal şəkli olan adi sadə bir puldan söhbət gedir, amma dəqiq puldan söhbət gedir. Yəni cheating money olmasında, yəni bu hər ağırlığı, zada hər şey düz və simmetrik olsun. Simmetrik pul atanda bunun insan başının düşmə ehtimalı və ya qartal başının düşmə ehtimalı nəyə bərabərdir? 2-də 1-ə bərabərdir, 50%-ə bərabərdir. Çünki tam olaraq hər ikisinin birlikdə düşməsi mümkün deyil. Ya bu tərəfə, ya o tərəf düşdüyü üçün hər ikisinin bir dəfə bu və bir dəfə o tərəfi cəmlənmiş halı 100%-lı bir ehtimaldır. Bunun 50%-i insan başı düşür, 50%-i isə bizdə qartal düşür. Amma zərdə isə bu fərqidir. Əgər bir zər atırıqsa, burada birinin düşmə ehtimalı altda 1-ə bərabərsə, geri qalan hamısının cəm olaraq hamısının birdən düşmə ehtimalı 100%-dir. Altda 1, altda 1, üst-üstə gələndə altda 6 eləyir və bu da 1-ə bərabərdir. Deməli burada düşünün ki, sizin əlinizdə 2 dənə zər var. Düzdür, mən burada qırmızı zərləri göstərmişəm. Bir qırmızı, bir də yaşıl olaraq görək. Qırmızı və yaşıl zərini atırıq və bunun bizdə ehtimalı nəyə bərabər? Biz bu zəri atsaq və bizim atmamışdan əvvəl biz ehtimal edirik ki, məsələn, burada 5 düşməlidir. O 5-in düşmə ehtimal nəyə bərabərdir? Mən sizə burada izah edəcəm bir-bir. Deməli, deyək ki, məsələn, bir zərdə, yaşıl zərdə 6 düşür, qırmızı zərdə 4 düşür, bunun cəmi 10 verir. Deməli, onun bir dəfə atdıq, 10 düşdü. Amma başqa hansı kombinasiyalarda düşə bilər 10? Əlbəttə ki, 5 və 5 kombinasiyasında düşə bilər. Çox rahat şəkildə düşə bilər 5 və 5 kombinasiyasında. Və ya yaşıl zərin 4, qırmızı zərin 6 düşmə ehtimalı var. O da bir kombinasiyadır. Bu da deməli, neçə dəfə düşəcək 10 rəqəmi? 3 dəfə düşə bilər. Digər rəqəmlər üçün biz nə deyə bilərik? Məsələn, 2 və 7 kombinasiyası var. 2 və 7 kombinasiyası nə verir bizə? 2 və 5 kombinasiyası bizə 7 verir. Amma bu 7-ni biz hansı hallarda ala bilərik? Həm 6 1-lə ala bilərik, həm 5 2-lə ala bilərik, həm 3 4-lə, 4 3-lə, 5 2-lə və 1 6 ilə ala bilərik. Bu kombinasiyalar hamısı cəmlənərək nəyə əmələ gətirir? Ümumilikdə 7-nin düşmə ehtimalını əmələ gətirir. 7 neçə dəfə? Neçə faizlə düşmə ehtimalını əmələ gətirir. Və beləliklə bizim bu hamısını hesablayanda, bütün ehtimalları hesablayanda əlimizdə belə bir qrafa yaranır, belə bir cədvəl yaranır. Hər bir daşın, yəni hər bir xananın, hər bir rəqəmin 1-1 düşürsə, 2 əmələ gəlirsə, onun əmələ gətirdiyi buradakı bu 2, bu 2 rəqəmi nə verir bizə? Bizə onun ehtimalını verir. Yəni 1 və 1, ikisi birlikdə 2. Yəni 1 və 2 düşürsə, 1 və 2 düşürsə 3 əmələ gətirir. Və ki 2 və 4 düşürsə 6 əmələ gətirir və s. Deməli 2-nin düşmə ehtimalı neçəyə bərabərdir? Yəni 2 neçə dəfə düşə bilər? 1 dəfə düşə bilər. Çünki bir kombinasiya var. 3 neçə kombinasiyaya düşə bilər? 2 1 ilə düşə bilər, həmçinin 1 2 ilə düşə bilər, 3 bu qədər kombinasiyaya düşə bilər, 2 3. 4 neçə dəfə düşə bilər? 4 3 3 deməli 4 3 kombinasiyaya düşə bilər. Həmçinin 5 neçə dəfə düşə bilər? 5 düşə bilər 4 kombinasiyada və s. bu formada onların düşmə ehtimalları var. Deməli, burada bizim sağ tərəfdə əmələ gəldiyimiz x nədir? X bizim x dəyişənlərimizin qiymətidir. Yəni, dəyişən nədir? Yəni, bizim zəri atdıqda, yəni bu həmin bu kazino zəri mi deyə, bu 65 zəri mi deyə, fərq et, nərd zəri mi deyə atdıqda hər bir rəqəmin, hər bir ədədin, yəni 2 düşmə ehtimalı, 2, 3, 4, 5, 6, 12-ə qədər olan rəqəmlər hamısı x-dir. Yəni bizim verilənimizdir, bizim əsas göstəricimizdir, belə deyək də, bizim gözləmimizdir, bizim variable deyirik ona həmçinin ingiliscə, həmçinin biz ona deyə bilərik müşahidəmizdir. Deməli, x bizim müşahidəmizdir və x-in müşahidəsi burada neçə rəqəmdən ibarətdir? 2-dən 12-ə qədər neçə halda düşə bilər? Deməli, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 halda x özünü təzahür edə bilər. Yaxşı, və bu 2-nin düşmə ehtimalı nə qədər ola bilər? Bir növbəti slaydda bunu artıq frekansını hesablayacağıq. Biz frekans nədir? Onun tezliyidir. Məsələn, 2-nin düşmə tezliyi neçədən birdir? Çünki burada neçə kombinasiya var?
6 belə və 6 belə kombinasiya var. Hamısı belə toplamda nə qədər? 36 kombinasiya var. 2 bu 36 kombinasiyadan neçə dəfə düşür? Bir dəfə düşür. Deməli nə olur? 36-da bir dəfə. Burada məsələn 5 neçə dəfə düşür? 36-da 4 dəfə. Belə-belə bu formada biz onları hesablayırıq. Məsələn 2 bir dəfə düşür, 3 2 dəfə düşür, 4 3 dəfə düşür və belə və s. məsələn 7 6 dəfə düşür. Çünki burada gördüyümüz kimi bu diaqonal boyunca düşən 7-lər var. Bu 7-lər onun cəmi verir burada 6 dəfə düşür. Bu oldu onun frekansı. Tamam, bəs ehtimal nədir? P ədədi probability deməkdir, ehtimal deməkdir. Bu ehtimalı tapmaq üçün deməli nə edirik? Yəni toplamın toplam bizdə nədir? Məxrəcdir. Sürətdə isə bizə nədir? Düşmə sayıdır. Bu onun hər bir rəqəmin, hər bir gözləmin, hər bir müşahidənin neçə dəfə düşmə ehtimalı göstərir. Məsələn, 2 burada 36-da bir dəfə düşə bilər. Yəni bizim ehtimalımız budur. 5 düşə 6 düşə bilər 36-da 5 dəfə. Nə bilim 12 düşə bilər 36-da bir dəfə və s. Deməli, biz zərif atmamışdan qabaq bizim ehtimalımız nədir? Bizim ehtimalımız hər bir ədədin, hər bir müşahidənin bizim ehtimalımız var. Standart ehtimalımız var. Bu ehtimalların da nəyi var? Ölçüm vahidi var. Toplam ehtimal 36-dan 36-dırsa cəm olaraq nə qədərdir? Yəni hər birini, yəni sürətləri cəmləyirik və nəticəni nə alır? 1 alır. Çünki ehtimal 100%-dən az ola bilməz. Ehtimal 100%-li bir gözləmdir. Məsələn, əlinizdə 3 dənə qutuda 3 dənə şar varsa, birinci qırmızıdır, o biri yaşıldır, o biri sarıdırsa, 3 şarın əlinizə atırsınızsa, hansı şarın çıxma ehtimalı nəyə bərabərdir? Əlbəttə ki, 3-də 1-ə bərabərdir. Çünki 3-də 3, yəni 1 100%-dir. Siz oradan şarları çəkəcəksiniz, bir-bir çıxaracaqsınız. O şarların hər birinin düşmə ehtimalı var. Yəni hər biri 3-dür. Amma əgər də ki, məsələn, burada 4 şar var, ikisi ağdır, biri qırmızı, biri yaşıldırsa, onda ağların düşmə ehtimalı toplam 4-dürsə, ağların düşmə ehtimalı 4-də 2-dir. Artıq orada 2 dənə şar var 50%-ə bərabər. O birilərininki isə hər biri 25%. Və bunların paylanması var. Və bu paylanma nəyi əmələ gətirir? Ehtimalın paylanmasını əmələ gətirir. Və bu paylanmada ən maksimal olan nədir? Ən çox düşən nədir? 7-dir. Çünki 7 daha çox rast gəlinir və daha çox kombinasiyada rast gəlinir. Bu 7 burada paylanması hissəsi probability deyilir burada, görürsünüz. Ən çox rast gəlinən budur. Və də bunları biz cəmləsək yenə də 1 alacaq. Çünki həmişə x nəyə bərabərdir? 1-ə bərabər. Toplam ehtimal, yəni cəm ehtimal 1-ə bərabərdir. Çünki bunlar toplanında 1 əmələ gətirir. Və x burada bizdə nədir? Bizim gözləmimizdir. Baxın burada görürsüz, burada 2 3 2-dən başlayır, ha? 1-dən niyə başlamadı? Çünki 1 yoxdur. Yəni zərin 2 zərin atılmasından 1 alınsın deyə, 1-in alınması üçün nə olmalı idi? Ən azından bir zərdə bir 0 olmalı idi. Yəni boşluq olmalı idi, olmamalı idi. Amma belə bir zərimiz bizim yoxdur, belə bir lüksümüz də bizim yoxdur. Və bu nə ilə izah olunur? Bəzən biz fikirləşirik ki, tamam, bəzən iqtisadi məsələlərdə belə bir şey ortaya çıxır ki, tamam, sıfırdan başlamalıdır. Məsələn, Belgiyədə deyirlər ki, Əhməd adlı bir şəxs, yəni Məmməd adlı bir şəxs, fərq etməz. Məmməd adlı bir şəxs ayda 500 manat maaş alırsa, bunun 400-ünü o xərcləyir, yəni öz ehtiyaclarına xərcləyir. 100 manatını da saving eləyir, yəni sabah üçün saxlayır və onu gələcək üçün istifadə etmək istəyir. Burada Məmmədin 500 manat maaş alması, 400-ünü xərcləməsi, kosta gedməsi və 100 manatını saving eləməsi onun nə idi? Bunun bir xərcləsi, expenditure functiondur. Amma düşünün, Məmməd işləmir həmin ayda. 2 ay işləmir, 3 ay işləmir. Məmməd 0 mı yiyir? Xeyr, belə bir şey yoxdur. Məmməd yenə də öz 400 manatını xərcləyir. Bəlkə 400 xərcləmir, 350 xərcləyir. Amma o xərcləyir, yaşamaya bilməz. Ona görə burada, indi gələcəkdə mən sizə dərslərdə izah edəcəm, burada məsələ nədən ibarətdir? Məsələ odur ki, sizin ehtimalınızın və sizin o funksiyanızın, o iqtisadi funksiyanızın müəyyən bir dayanaq və başlanğıc nöqtəsi var. Məmmədin də yaşamını, onun həyatını formalaşdıran bir xərc, minimal xərc var. 300, 200, 500 və buradan biz yaranır ki, dövlət niyə insanlara sosial o təminat verir, işsizlərə sosial təminat verir və ya verməlidir, mən o hissəsini qarışmaq istəmirəm. Sadəcə burada bizim beynimizdə, bizim fikrimizdə bu formalaşır ki,
necə ola bilər ki, şəxs qazanmasın, xərcləsin? Əlbəttə, qazanmayan şəxsə xərcləyir. Çünki onun gündəki tələbatları var. Yeməyi var, içməyi var, evi var, xərcləri var. Minimallaşdıra bilər, amma sıfır xərclə yaşaya bilməz. Mümkün deyil bu. Yəni, bu riyazi funksiyaların, riyazi məsələlərin, riyazi tətbiqin iqtisadi keçidi məsələsini burada özündə əks etdirir. Ona görə bəzən yəni ekonometrikanı öyrənərkən ilk əvvəl iqtisadiyyatda müəyyən basic bilikləri bilmək lazımdır. Mikro iqtisadiyyatda, makro iqtisadiyyatda basic bilikləri bilmək lazımdır. İstehsalat nədir? Ev təsərrüfatı nədir? Ümumiyyətlə maksimumlaşdırma nədir? Yəni sizin əlinizdə olan iqtisadi mənfəət nədir? Müasibatın mənfəət nədir? Bunları bilmək lazımdır. Dərsə qulaq asdığınız üçün sizə təşəkkür edirəm. Bizim Top School YouTube kanalına abunə olun. Mütəmadi olaraq bu videoları qoyacağım. Həmçinin də bu videolardan başqa formatda da videolarımız olacaq inşallah. Ki ekonometrikanı öyrənəcək. Bundan bərabər həmçinin ekonometrik məsələlərə də biz baxarıq. Amma əsas burada məqsəd odur ki, ekonometrik fənnini tələbələr üçün, bunu öyrənmək istəyən şəxslər üçün rahatlaşdırmaq, asanlaşdırmaq və onu başa düşünməsini onlar üçün praktikləşdirməkdir. Çünki ekonometrika ilə mən universitetdə dərs verdiyim vaxtı görürdüm ki, tələbələr çox da onunla dostluq etmirlər, amma həqiqətən də öyrəndikcə çox öyrənmək istədiyiniz bir fənn olacaq, sevəcəksiniz bu fənni. Hal-hazırda daha çox populyar olan bir deməli tendensiya var. Data science, machine learning, deep learning və s. Yəni sırf bu data analitika fənni. Bu da ekonometrikadır. Sadəcə ekonometrikada kiçik datalarla keyfiyyət analizini daha yaxşı vermək üçün başqa tullardan, başqa testlərdən, başqa məsələlərdən istifadə edirəm. Data science-in isə istiqaməti sırf tətbiqi riyaziyyatdır və burada ki məsələlərə yanaşma biraz fərqlidir. Düzdür, orada da regressiyadır, amma ekonometrikada olanlar biraz fərqlidirlər. Burada daha çox keyfiyyət analizidir. Təşəkkür edirəm bir daha videoya baxdığınız üçün. Abunə olun, yeni videoları gözləyin. Sağ olun.